Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakıda və Abşeron yarımadasında noyabrın 16-da gün ərzində cənub küləyinin 15-18 əms, arabir 20-23 əmsdə güclənəcəyin, 17-də isə şimal qərb küləyinin 15-20 əms, səhər arabir 23-28 əms, yarımadanın bəzi yerlərində arabir 30 əmsdə güclənəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Sfera AZ-a verilən xəbərə görə 17-də gündüz bəzi yerlərdə arabir yağış yağacağı ehtimalı var. Noyabrın 17-də şimal və qərb rayonlarından başlayaraq hava şəraitinin qeyri-sabit keçəcəyi bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdən Naxçıvan Əmrə, Şərqi Zəngəzur, Qarabağ, Qazax Gəncə, Balakən Şəkil, Dağlıq Şirvan, Quba Qusar, Mərkəz Aran, Lənkəran Astara yağıntıların leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Qərb küləyinin arabir 15-20 əms, 17-də gecə və səhər ayrı-ayrı yerlərdə arabir 25-30 əms-də güclənəcəyi gözlənilir.